Sırıma bitkama, onu istediğin mahnıdır. Bir balaca okuyayım mı, sonra keçdən alır, növbət sağlığınızı. Sənin icazənlə olursa, qadın qalın. Valla, Əliyar mənim də istəyir, mən də istəyirəm. Hamı istəyir ki, məclisimiz yaxşı şən keçsin. Bu da intiqamım var, mən çox istədiyim qadınlardan biri de. Yəni, çox qoymazsın. Heç kəs sağımız, solumuz, yalnız yönəmiz kimsəsiz olmasın. Hamız biliyorlar. Meydan Məclis qonşularına.
Bütün boşluk. 920 Zümrüt yol versin. 920 numaralı maşın yol bağlayın. Şamşın gözün aydın olsun. Ben senin simanda bütün borçlarla can sağlığı arz ediyorum. Gel baba, yakın gel. Her birinizin canı sağ olsun. Yani bizim mahalleli gelen bir borçluğundur ki, hansısa bir keyif varsa herkes orada kan tepletecek. Mufabil nezi işin istese gelir belki. Gelecek böyle, el boş değil. Gözünüz aydın olsun. Her birinize can sağlığı arz ediyorum. Bütün borçlar. Şimdi burada kadınlı kişinin kimler üstüne gelirse her birinizin tebrikleri önemlidir. Allah bunlara kimesin, şükürlüğü görmüş inşallah indi yana. Yine de nereden yerlere yapacağız, sağlığa olsun. Biz görsek de olan, görmesek de olan, Allah Teala bütün istediklerini büyük oyunda göstersin. Gerçek şey olsun, büyük oyunda göstersin. Allah böyle göstersin. Geç olsun. İlkek şu olsun Allah'ın ilkek Allah'ın. İbrahim gözünüz aydın olsun, bütün komşular. Ha, komşunun yaxşısı burada değil mi? Gerçek şey olsun, böyle koyun da görelim. Her birinize teşekkür ederim. Var olun komşular. Gözünüz aydın olsun. İndi ise meydan meclis komşular. Buyurun.
Ay bakma bir jöne perim,
unido con esta piel tierra. Sizlərə, övladlarınıza uğurlar diləyirəm. Arz edirəm ki, sizlərin arasında yaranan bu kirvəli qohumluğu 100 illərlə davam eləsin və davam elədi bir təqdirə tez-tez gözələsin. Sənin təbrikini alam, ondan sonra bütün kirvəli maynaları hansa davet edəcəm. Çox şükür, Allah büyük olsun. Gözünüz aydın olsun, bütün kirvəli maynaları indi səmiyyədən mən sizindir, amma bizim hələ çoxlu sayda sağlarımız var. Bu demək deyil ki, kirvələr məclisi tərk edəcəklər. Sonra indi tələsənlər gedəcək, qalanlar oturacaq, məclisimiz davam edəcək. Buyurun. Ay, nəşə deyil, bəlkə sənə bir təbrik var, buyurun. Allah bir oyunda görmək istəyir. Gözünüz aydın olsun, hər bir dizə, bizim kirvəli məndələri. Gözünüz aydın olsun.
və gözəl musiqi ilə meydan məclis qırılacaq, Mamet, gəl. Bu Kirvəlik körpüsünü sənlə Natiq qurubsunuz, sizlərin övrətləri Kirvəlik başlasın. Bu yolda sizlərə uğurlar diləyirəm. Sağ olun, Allah həmişə mühürman nəsin, daim olasınız Kirvəlikdə. Uzun illər, günə gün olsun, Namir qardaşımın 100 yaşı olsun. Onunla bu Kirvəlik yenə də davam eləmiş olsun. Sağ olun, var olasınız. Allah həmizi qorusun, kəndiniz sağ olasın. Thank you.
içimi silmeliyim. Aşık olmuşam sana, gözleri silmeliyim. Haydi gözlerim, gözler içimi silmeliyim. Aşık olmuşam sana, gözleri silmeliyim. Ne gözlerin sen solun, hem yüzlerin
Thank you.
aşk olsun size. Allah canına sağlık versin, var ol yerim. Namık, aynen. Namık yetti bana. Gel görün Namık. Bugün senin yanında olan mı? Var burada, yakın gelin. Gelin görün burada, yakın gelin. Senden gelen kimler varsa her birileri yakın gelsin. Namık, bir daha hoş geldin kardeş. Bir daha akşam toylara gelesem. Gel görürüz. Allah'a yakın gelsin. Gel hadi yakın ya. Hoş bulduk. Allah bağışlasın ona. Buyur. Tabii ki senin işini görelim. Geçeceği yok. İnşallah büyük yok. Öldüm abi. Geçeceği usta çok sağ olun. Var olun. Sizin ağırlığa basın. Valla siz gelin kurbanın eline gayretli olursunuz ki adam size başını yönelişebilir. Var olun, sizi bağrına basın. Namık, hoş gelmişsiniz. Hemşe toylara gelesin, hemşe ilahi bizlerin güzel günlerinde görüşürsün. Ve müziklerimizden de bir güzel müzikli baş edeceğim. Ondan sonra nasibiz ve güvenliği devam edersin. Ali efendim, Berkeliz, Namık Hatta tanıştığımız var. Namık'ım ben ne şeyler ya. Allah köməyə nasıl dedi. Kız da qabala gəlirsən, xidmətində dura bilmirəm. Toylu bir saatdir. Bil ki, rəhmiz bir yerdə demişim. Allah qorusun sən. Var olun. Həmişə bu məzmunda yerinə o boğa gəlməyə Allah qısmı tutmasın. Var olun. Save it.
Thank you.
size teşekkür ederim. Var olan deyerek kollarınıza göçünüzde takip. Həmişə gözəl günlərdə, toy düğündə oynamaqda, kərtə damaqda olasınız. Vüsal necə oldu? Vüsalın dostları burada. Elmir dil necə oldu? Elmir çıxdı bayraqda. Ay Vüsal, Vüsal necə oldu? Tariyel haradadır, Tariyel, yaxın gəl görmə Tariyel. Gittiler mi? Thank you.
Come on!
Tariyeli Şah Tariyel Han, ay Tariyel. Kaç ele buraya yakın gel Asan Tariyel. Çok hoş şeyler. Buraya yakın gel Tariyel. Bir de dakika, dal mı lan şahı, dal mı? Yani rak söyleyeceksiniz. Yok, gelir Tariyel, gelir. Ben Behler'i çağırdım. Dediler ki, kire geldik ki yoksan çıkırsan. Hürmetli olsunları, elin obanın çok sahavatlı, layıklı olanlardan biri Tariyel'dir. Tariyel, sen parma basın. Hoş geldin sana. Ve bu toy gazisinde seni görmeye çok şadım ki Almata'dan gelenden güzel günlerin setasında sorana gelesen. Seni bağırma basın. Biz uzun illerde birbirimizi tanıyırız ve o cümleden benim sanat dağlar kadar gövdem adıma çünkü sen ele yüksek alicenin bir olasın. Sen de tabiri geçtik. Çok sağ olun. Sağlık tabirik ediyoruz. Tebrik edinem, çok sağ olun, hoş diyorum. Hadi güzel bir musikiden meydan yerleştirelim, buyurun. Tariyel, ay Tariyel, var ol kardeşim, var ol. Biz böyle bir ömür yolu kesmişiz.
Bizim elimizin, obamızın çox dəyərli insanı, əvəz olunmaz insanı Qovir Oruç orada əyləşib, biz komandasında. Oruç, ben niyə deyirəm bunu? Qabal eli əvəz olunmaz bir eldir ki, biz hansı bir sənətkardan ötürü qıraq elə getmirik. Özü də sən əvəz olunmaz sənətkarsan. Allah canıma sağlıq versin. Mən təbii axın gəlir. Sizə bütün komandaya mən can sağlıq arz edirəm. O, molla qullun bir ifadəsi var, deyək gərək deyək sürədə aşı elə yığasan, yiyib qutarandan sonra qabanda kanalını görəsən dəsə sağlam bələk. Bu, muzikantlarla poverən işi elədir. Ən axırda Allah canınıza sağlıq versin. Valla, mən bunu yəni söz xatirinə yox, yəni doğrudan siz əvəz olunmaz sənətkarsınız. Əlimizin altında yaxındasınız, gecəsi, gününüzü, saati, oğlu, nəvədənlərində qulumuzda alırsınız. Allah qulumlarınızı qarlasın. Sən dərin təşəkkür edirəm. Bir poveri kimi, bir elin gözəl oğlu kimi, gözəl kişilər kimi. Canınız sağ olsun. Allah necə kişilər əzəmin, Allah göyün gönülləyinizdə olun. Allah sizin gözəlinizdə olun. Allah hüdürlüdür. Mən yerinizin Allah'ın bizi can sağlığından toplumun yıllarında bir sorumluluklar olsun. Allah size canınız bak dedi ki de sen olun. Allah da zahmetsiz şey yoktur. Allah hangi zahmetleri var? Bizi kimi, müşkaklar kimi, kavaklar kimi zahmetsiz yoktur. Paralı atanın kendini bilsin. Sağ olun. Allah'ın sen böyle kutlarına koyduğunuz bu kutlarına aldım. Mən Mehmet Darman müəllimi çox sağ olsun ki, bizlərlə və rəqsimizdəki ilə də ayrıq biz, həqiqətən, o səsi mən hər zaman demişəm, deyəcəmdir ki, Mehmetdir, qabalda yeşdir. Sağ olsun. Bizim fəhrimiz Fərmandır. Sağ olun. Allah həmişə səsini çəksin. Allah həmişə Sağ olun, hər birinizə qarına basıram, indi gözəl qosu, qinə meydan işlərindir, hər kəs də qatıla bilər. Mən Əliyyəm mənim, mən Qoruş, sizin komandiyarım, çox sağ olun edin. Biz evdən çıxanda İslam Ahmet dəvət edib, sonra hamımız kollektiv gedirik. Sizin başqa sahnəniz var, bizim başqa sahnəniz var. Biz bir anla gedir, gedir toyu yaxşı ola bilmək. Sizin o əziyyətinizi, bu gözəl sürfalarınızı daşıyan o gözəl ballarına sağlam olsun, qardaşlarınızla sağlam olsun. Və mən də çalışmışam, əliyyət məhvəlçiyi çiğnə verir ki, heç kəs gəlib bizi burada, nə dərdir, qabal xalqın qabanda, qarşısında bizi utandırıb gedə bilməzdir. Biz o qədər güclü insanlar, o qədər güclü qaballardır ki, biz hər şeyin, nə dərdir, qarşısına çıxa bilirik. Var olur ki, nə yaxşı bir iki gün var, hər şey göz qabanda meydandadır. 80 gün toy çaldım, valla heç yorulmadım, bir gün də yorulmamışam. Səhər qədər deyək gülək, heç yorulmaq bizə yanaşmazdı. Var olur. Qoy, orucu bir layla də mənsum oxuyum, ondan sonra kimsəyə gəlir. Ay sağ ol, gözlerim. Ben de ayağım.
Thank you.
Thank you.
Moment.